Salam, mənim əziz kanal izləyicilərimiz və kanalımızın yeni qonaqları. Xırdalan şəhərində Köhnə Bazarın yaxınlığında yerləşən Kristal Apşon 1-də çox ucuz bir qiymətə mənzil çəkib sizə təqdim edirəm. Mənzilimiz 7 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Tam təminli vəziyyətdədir. Qanunu 2 otaqdan ibarətdir. Hal-hazırda bu yataq otağıdır. Yataq otağına daxil oluruq. Gördüyünüz kimi bura tam təminli vəziyyətdədir. Döşəməsi də laminatdır. Mənzil kupçayla təmin olmuş bir mənzildir. 54 kvadratdır. Qanunu 2 otaqlıdır. Burada mətbəx yerləşir. Mətbəx mebeli həmçində kombi mənzilin içərisində qalacaq. Mətbəxdən də balkona çıxışı var. Balkon da belə bir plastik, belə deyim, cam balkonla bağlanılıb. Plastikla bağlanılıb. Burada da kombisidir. Ümumi sahəsi 54 kvadratdır. Burada isə qonaq otağı yerləşir. Qonaq otağı da həmçinin tam təmirli vəziyyətdədir. Qiymət 76 min manatdır. Real alıcılar olanda cüzi miqdarda indirim olunacaq. Yəni, ipoteka yararlı da bir mənzildir. Kimi dövlət tərəfindən ipoteka ayrılıbsa, həmin şəxslər də mənzildən yararlana bilərlər. Burası sanitar qovşağıdır. Video axıra qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanalımıza abunə olmağınızı, video bəyənməyinizi və videonun altında şərhlərinizi yazmağınızı sizdən gözləyəcəm. Sağ olun.